Bu türpəh bitkisidir. Həyətimdə doludur maşallah. Bunun çox gözəl bir xüsusiyyəti var. Bak, diqqət edirsiniz. Bu aşağıdan bu çiçək verə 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 bilənçi o yuxarıya doğru, üzü yuxarı doğru gedir. Yəni yuxarıda açılmamış görürsünüz balaca çıxlı şeyləri var, gülləri var, qönçələri var. O qönçələr açıldıqca aşağıdakı çiçəklər, bak görürsünüz buralardan. Bak, dikkat edeyim. Bak, buralardan köhnədən şeyler verip çiçekler verip o çiçekler düşürür yüz yukarı doğru gelir. Yani bu çiçek bunu da bitmir de belə deyək. Arı buna yani bu həyətdə varken arı buna daimi çiçek tozu için gelebilir. Yani böyle faydalı çiçekti polen toplamak için birebirdi eladı yani.